Salam dostlar, hər vaxtınız xeyirli olsun. Mən Hafis Yaqublu, MHM tədris mərkəzinin riyaziyyat müəllimiyəm. Bu gün nəyi sizlərə? Yeni test toplusundan üçbucaqlar bölməsinə aid, üçbucaqlar bölməsinə aid olan 3-cü bölmənin suallarını izahım verəcəm. Artıq 1-ci bölmə, 2-ci bölmə paylaşılıb. Siz də əvvəlki bölmələri axtarış verib baxa bilərsiniz. Yazsaz elə orada məsələn üçbucaqlar ikinci bölmə Hafis Yaqublu gələcək. Başlayaq birinci sualımızdan. 3-cü bölmənin 1-ci sualı. X-i soruşur məndən. Cütçu -cü kəssislər. Qarşılıqlı bucaqlar olduğu üçün 40dsa qarşısı 40, 70dsa qarşısı 70. 40 70 110. Deməli bura olacaq 70. 70 oldu 180 olması üçün. Deməli x neçə olacaq? 70 D bəndi. Eyni qayda ilə ikincisi də qarşılıqlı bucaqlar olduğu üçün 80 30 110 yerdə olacaq 70 oldu 70 C bəndi. Bucaqları 4 5 6 nisbətində olan üç bucağın e, demə 4x 5x 9x bərabərdir cəm 180 də bucaqda. Bu oldu 18x = 180 x = 10. Kiçik bucağı soruşduğu üçün 4 vrac 10 olacaq 40 dərəcə C bəndi. 4-cü sualda bənzər sualdır. Bucaqlar 2:7:9 nisbətindədirsə bərabərdir 180-ə. 18x bərabər = 180, x = 10. Bu səfər deyir üçbucağın yenə kiçik bucağıdırsa 2 vuraq 10 eliyəcək 20 C bəndi. x neçə dərəcədir deyir. Baxın, balaca üçbucaqdan bu A bucağını tapa bilərəm də. 100 bura 48 148 yerdə olacaq 32 ki, 32 dərəcə bura olacaq ki, olsun 180. İndi 32 dərəcə buradır. Böyük üçbucağa keçirəm. X var, 32 və 53-ün cəmi bərabər 180-ə. X bərabər olacaq 90 8-ə. 6-cı sualda həmçinin eyni tip sualdır. 100 var, 32 var. Deməli bu bucağı tapa bilərəmmi? tapa bilərəm. 100 32 bura bir alfa diye tutaq ki alfa. Alfa plus 100 plus 32 beraber 180'e. Alfa üstü göre 132 beraber 180'e. Alfa beraber de olacak 48'e. Alfa 48. Tepedeki bucağı indi x'dir. x. Aşağıdaki bucağlar böyük üst bucağı için bakıram. Bakın. x 48 var və 40 var. Cəmləri bərabər 180-ə. 180 x + 88 = 180-ə. x = 90 2-yə. 6-cı sual olacaq B bəndi. İndi baxaq 7-ci sualımıza. Düzbucaqlı üçbucağın iti bucağı iti bucağının biri O bilindən 4 dəfə kiçikdir. Yəni biri x-dirsə, digəri bundan 4 dəfə böyükdür. Mən ordan kiçikdir. Fərqi nə 4 dəfə kiçikdirsə, digəri bundan 4 dəfə böyükdür deməyidi də. İndi iti bucaqlar bura neçə dərəcədir? 90. Deməli bir bura 90-sa, yerdə qaldığı x + 4x-da bərabər 90 dərəcə. 5x = 90, x = 18. Böyü soruşulur. 4 vuraq 18 eləyəcək 72. Y bəndi. 8-ci suala keçək. D, A, B. Bax bu bucağı soruşur bizdən DAB. Bura bir alfa deyək. Fikirlərin, burada bir üçbucaq var, balaca üçbucaq. Üçbucaqın xarici bucağı neçə dərəcədə? 55. İki daxili bucaq alfa ilə 45-in cəmi xarici bucağa bərabərdirsə alfa bərabərdir 10 dərəcə. Xarici bucağı oldu 55 olduğu üçün daxildəki alfa ilə 45-in cəmi xarici verməldə oldu 10 dərəcə B bəndi. 9-cu da yəqin ki eyni sual olacaq. DAB deyirik, bura alfa. Xarici bucaq 65 olduğu üçün içəridəki alfa ilə 45-in cəmi 65, alfa = 20. Daxildə qonşu olmayanlar, bax bunun qonşusu budur. Qonşu olmayan ikisinin cəmi bərabər olur xaricidəki bucağa. 10-cu sual BCD-ni soruşur. BCD xarici bucaq olduğu üçün dedik ki, ikisinin cəminə bərabərdir. 60-dan 50-nin cəmi eləyəcək 110. 11-ci sualda CAB-ni soruşur bizdən bu bucağı soruşur alfa. Daxildəki iki bucaq 50 ilə alfanın cəmi bərabər xaricidəki 110dursa, alfa bərabərdir 60 dərəcə. 12 Düzbucaqlı üçbucağın iti bucaqlarından biri 80 olarsa, çox asandır. Biri 80 olarsa, deməli 90-dan 80 çıxanda qalacaq 10 dərəcə. O bir iti bucağı tapın, oldu 10 dərəcə, A bəndi. B bucağını tapın deyir. Bura 70 çıxsa qarşısındakı 70, 60 çıxsa qarşısındakı 60. 70 60 130 yuxarıdakının bir alfa deyir. Alfa 70 60 180 alfa + 130 = 180. Alfa = 50 dərəcə. Deməli oldu 50 dərəcə E bəndi. 14-də a bucaq deyir. 120dsa bunun qonşusu neçə dərəcədir? Qonşusu olacaq 60 dərəcə. 110dsa -də bunun qonşusu nədir? 70 dərəcə. 60 70dsa -də yuxarıdakı bayaq dediyini neçə dərəcə olacaq? 50 dərəcə A bəndi. Alfa bucağını tapın. Xarici bucaq 120dəsə, daxildəki alfa ilə 50-nin cəmi bərabər 120, alfa bərabər 70 dərəcə. 16 16. Yenə xarici bucaq 150dəsə, alfa ilə daxildəki 100-ün cəmi 150-yə, alfa bərabər 50 dərəcəyə. 50 dərəcə olacaq 16-da C bəndi. Sualda deyir ki bizə ACB düzbucaqlı üçbucağında AM təmbələndir, AMC 70 dərəcədir. AM C buran verir bizə 70 dərəcədir. Bura 70 dərəcə təpədəki bucaq olacaq 20 dərəcə. Şəkildə gör burda məsələyə gəldik şəkilə rahat görək. Buran verir bizə 70 dərəcə. O zaman təpədəki bucaq 20 dərəcədir. Deməli niyət 90 dərəcə. Elə bu bu düzbucaqlı üçbucaqda 70dirsə yuxarı oldu 20. Təm bölən olduğu üçün bu da olacaq 20. 20 20 oldu bura 40. Məndən C A B bucağını soruşurdu. Bax bu bucağı soruşurdu məndən. O da olacaq 40 dərəcə. 20 20 oldu 40 dərəcə. Bu da bənzər bir sualdır. A C B bucaqlı üçbucaqında AM təm bölən CAB təpədəki bucaq verir bizə 50. 50dursa bucaq olacaq 25 25. AMC bu bucaq. Təpədəki 25dirsə yerdə qalacaq neçə? 65 18 D bəndi. İndi Z isə bu Xd isə bunun qarşısındakı bucaqda olacaq X. Y isə bunun qonşusu olacaq 180 - Y. Z xarici bucaqdır. Z bərabərdir xarici bucaq daxilindəki 2 dənə bucağı 180 - Y-ə. Y-i keçirdim bu tərəfə, olacaq belə. Y + Z = X + 180-ə. Y + Z bərabərdir X-in qiyməti 71 olduğu üçün 180-ə əliyəcək 251 dərəcə. D bəndidir. Baxın. 65 45-də isə üç bucağın bu bucağını tapa bilərəmmi? Bəli. 65 45 + alfa 180 110 alfa bərabər olacaq 70-ə. 70. Bura da oldu 70. Qarşısındakı bucaq 70 olur. O zaman beta-dan tapmaq üçün beta + 70 + 50 bərabərdir 180-ə. Beta + 120 = 180-ə, beta = 60 dərəcəyə. 21-də olacaq B bəndi. 22-də bənzər sualdır. Məsələn, bura bir beta deyək, alfa aşağıda var deyək. Yuxarıda 80 + 40 + beta = 180 dərəcəyə. 120 dərəcə + beta 180-ə, beta = 60 dərəcəyə. Burada oldu 60 dərəcə. O zaman aşağıdakı da olacaq 60 dərəcə. İndi alfanı soruşur. Alfa + 70 + 60 = 180. Alfa + 130 = 180. Alfa bərabərdir 180 - 130 o da deyəcək 50 dərəcə. B bəndidir. bucağın 2 dənə xarici bucağını verib 3-cü xarici bucağı soruşur. Mənim mən daxililəri taparam, sonra xarici taparam. Ehtiyac yoxdur. İstənilən fiqurda xaricidəki bucaqların cəmi 360-dır. Biri 76, biri 130, biri olsun xarici bucaq x, ümumi işin neçə dərəcədir? 360. Ümumiçdə oldu 360. Buradan eləyəcək 206 + x = 360, x = 154. 23 oldu D bəndi. Yenə 24-də yenə xarici bucaq. Xarici bucağın 80 120 + digəri x = 360. Xarici bucaq həmişə 360-dır. 200 + x 360 x = 160. 24 oldu A bəndi. 25 Üçbucağın daxili bucaqlarından biri 55-dir. Xarici bucaqlarından birini verib bizə 70-dir. Oxşamasa yazağ 70. 3-cü üçbucağın qalan xarici bucaqlarını soruşur. Xarici dəkləri soruşur. Bura 55-dirsə, bunun xarici bucağı olacaq 125. belə cavablarda 125 olmalıdır. İndi bax, 3-cü xarici bucağı tapmaq üçün nə edirəm? Alfa deyirəm. 125 xarizədəki bucaq alfa + 70 3 dənə xarici bucağın cəmi. Dedi ki, nəçə olmalıdır? 360. Alfa + 195 360 alfa bərabərdir 165 a bəndi. 26 Yenə eyni sual tipidir. Üçbucağın daxili bucaqlarından biri dey 45 dərəcədir. Xarici bucaqlarından biri 80 dərəcədir. Üçbucağın qalan xarici bucaqlarını tapın. 45-dəsə qonşusu 135. Deməli qonşu olmalıdır 135. Bir dənə cavabımız qalıq o da olacaq A bəndi. Məlim bu bunu tapaq, yaxşı. Buna bir alfa deyək. 135 + alfa + 80 = 360 alfa = 145 27 beta bucağını soruşur bizdən. Baxın, bura 110dsa bunun qonşusu nədir? 70. Xarici bucaq ikisinin cəmidir. 50 ilə 70-in cəmi eləyəcək 120. Deməli, məndən alfa soruşur. Bura 122dəsə bunun qonşusu nədir? Qonşusu olacaq ə 58. İndi alfa ilə 58-in cəmi xaricdəki məsələn hansı xarici? Buna mı? Yoxsa buna mı bərabərdir? Qonşu olmayan, qonşu olmadığı üçün məsələn 58-in qonşusudur bu. Qonşu olmayan 108-dir. Alfa bərabər 50-yə. Beta bucağını tapın. 105dirsə bunun qonşusu olacaq 75. 35-dirsə qarşısındakı bucaq olduğu üçün 35. Beta + 75 + 35 bərabərdir 180-ə. Beta + 110 180, beta bərabər 70 dərəcəyə. 29 C bəndi. 30 Bu 40-dırsa qarşısındakı 40-dır. Xarici bucaq alfa olduğu üçün daxilindəki ikisinin cəmi olacaq 144. E bəndi. Qəşəng bir qayda. Bax burada yada saxlayırsınız ki, hər zaman içəridə 3 dənənin cəmi xaricidəki bucağı verir. İçəridəki bucaqların biri x-dir, 15-dir, 10-dur. Cəmləri xarici bucaq 60-ı verir. x + 25 60 x = 35. Yenə eyni söhbət. Daxiləçilərin cəmi 35 65 + x = 135. 100 + x = 135. x = 35. Daha doğrusu, burdan 130-dur burda. 130, bu da olacaq 30 dərəcə C bəndi. Alfanın beta 120 dərəcədir. Bura 120dsa bu da 120. Qonşuları olur 60 60. Deməli, təpədəki bucaqda olacaq 60. Oldu bərabər tərəfli üçbucaq. AB-nin B düz xətti üzərindəki AB-nin B düz xətti üzərindəki proyeksiyası 9.5 olarsa AC-ni tapmağımızı istəyir. Bu biraz digərinə baxanda artıq elə bil ki biraz Gəliz də çıxma, çox bir gəliz sual deyil təbii ki. İzah eləyirəm. AB budur. B xətti üzərindəki proyeksiyası bu hündürliyə qədər olan hissədir. Burdan buraqədər məsafə neçədədir? Proyeksiyamız bax bu hissə 9.5-dir. Eynisə buradan da qaldırsam, onsuz bucaqla eynidir. Bura da olacaq 9.5. Bura nə çıxdı? Bax, burdan buraqədər qarladığım yer, qızartdığım yer daha doğrusu oldu 19. Deməli aşağıdakı hissədə ona bərabər olduğu üçün olacaq 19. 34. Bərabər tərəfli üçbucaq üçbucağın iki təmbürən arasındakı bucaq iti bucağı tapın deyir. Biri bu olsun, təmbürənlərdən biri də bu olsun. Deməli burdan təbii ki 60 dərəcəcə təmbürən olduğu üçün 30 30 30 30. 30 30 olsa bura olacaq 120, qonşu solda 60. Təmbirlərin arasında 2 bucaq var, 120 və 60. Bizdə içini soruşduğu üçün olacaq 60 B bəndi. Bərabər tərəflə üçbucağın iki medianı, elə medianla təmbölən eyni şey olduğu üçün bərabər tərəflə də yenə olacaq 60 dərəcə. Deməli, perpendicular, perpendicular K B A C. Sualda deyir ki, ABC üçbucağında A1, AA1, CC1 hündürlükləri K nöqtəsində kəsişirlər. ABC bucağı, təpədəki bucağı deyimizə 65 dərəcə. Olarsa AKC-ni tapın. AKC bu bucağı soruşur. Bu necədir? Hündürlük, hündürlük. Bu dörd bucaqlı kimi də baxa bilərsən və ya perpendikulyar bucaqlar. Bax, tərəfləri perpendikulyar olan bucaqlarda belə bir qayda var idi ki, qarşı bucaqların cəmi 180 olmalı idi. Buların cəmi 180 isə, bunların da cəmi 180 və ya hətta 90 90 180 360-dan çıxdım, qaldı 180. Elə belə ikisinin cəmi 180 olmalı idi. Bura bir alfa deyək. Alfa üçdə görə perpendikulyar bucaqlarda belə idi ki, cəmləri 180. Alfa + 65 = 180-ə Alfa bərabər də olacaq burdan 120 115. Bura 115 olduysa bunun qarşısındakı bucaq da olacaq 115. D bəndidir. Aha. Şərt verəcəyizə A1 yenə eyni söhbət dühündürüklərdir. A1 A1 AC bu bucağı verib bizə 32. 32. C1 C A-nı verib bizə 25. ABC təpədəki bucağı soruşur məndən. Çox asandır. Bura 32 ilə 25dirsə bu neçədəcav olacaq? Bu eləyək bu üçlünün cəmi 67 67 bu eləyəcək 113. Bu 113 isə qarşısındakı 113dür. İndi bura bir alfa deyək. Oldu fainal 113 cəm bəxra dilik bərabər 180-ə alfa bərabərdir 67-yə. Daha doğrusu bunların cəmi edir 57 23 123 o da olacaq 57. Daha doğrusu 123 o da olacaq 57. Şəkli çəkək. F Y A B C psevral perpendikulyar verməyiblər. Çörənlər var. Şərt oxuyaq. BAC təpədəki bucağı verib bizə 110. BD bərabərdir BI. CE bərabərdir JF. Olarsa, mənə deyir ki, D deyir, y e f bucağına tapın deyir. Bu bucağı soruşur bizdən. Bura bərabər olduqları üçün bura alfa alfa bərabər yanlıqda oturacaqa bitişliklər bərabərdir. Eyni qaydadan bura da bitişliklər beta beta oldu bura. İndi qlosu mənimə beta beta oldu. İndi e, bu 110dursa 10-a qalsın. Bu alfa təbunun qonşusu olacaq 180 - alfa, 180 - beta. Burada alfa ilə beta olduğu üçün 180 - alfa - beta. 180 - alfa - beta. İndi bunların cəmi, 4 dənəsinin cəmi 4 bucaqlı olduğu üçün 360 dərəcəyə bərabərdir. Elə bu 110, 180 - alfa, 180 - beta, aşağıdakı 180 - alfa - beta bərabər olmalı 4 bucaqlıda 360-a. 180 180 elə 360 getdi. Qaldı burada 2 alfa keçdim digər tərəfə 2 beta bərabər 290-a alfa + beta bərabərdir 145 Alfa + beta 145 olduğu üçün 145 olduğu üçün alfa ilə beta 145 olduğu üçün kənarla 180-dən elə bir çıxıram alfa bir bu nə demək idi Bizim axtardığımız bucaq 180 - alfa - beta deyil bu 180 - alfa + beta demək idi alfa + beta-nın qiyməti 145 olduğu üçün 180-dən 145-i çıxıram, yerdə qalacaq 35. C bəndi. Ə Deməli beta ilə alfa arasında bir əlaqə var ki, BDC bucağını verib bizə, BDC-ni verib bizə 120. Bura alfa-alfa olduğu üçün olacaq 30 30. Şərtdə deyir ki, beta alfa + 20-dir. Alfa 30 olduğu üçün bura olacaq 50. Budu oldu 50. Buradakı bucaq 80, 80. Yuxarıda da gamma cəmləri 180-ə. Gamma bəqaldaq olacaq 20 dərəcəyə. B bəndi. İndi yenə eyni bir söhbətdir. Baxın bura 90 dərəcə olduğu üçün bu olacaq 45, 45 beta alfa-nı 3-ə böləndə 45-i 3-ə böləndə deyirik 15, bu da oldu 15. Bu 60 oldu, bu da 60. Aşağıdaçaq 60, 60. Yuxarıdakı gamma bərabər 180-ə. Gamma bərabər olacaq 120 çıxanda qalacaq neçə? 60. J bəndi. 40 oldu J. Keçək 41-ci suala. Çörəyinati 41-də. ABC üçbucağının A B C üçbucağının AAB və CCB hündürlükləri çəkilmişdir. CCB hündürlükləri çəkilmişdir. Bu hündürlüklər K nöqtəsində kəsişir. Kəsişir. Bucaq A 62 dərəcə, 62 dərəcə. Bucaq C 82 dərəcə olarsa, AKC-ni tapın deyir. Vizabəndi. Deməli bu qanı verib bizə, bucaq C neçə dərəcədir? 82. Bucaq C-miz 82-dirsə, bura 90-dırsa, yerdə qalacaq 8 dərəcə. İndi qulaq as. Bura 8 dərəcədir. Sağı bucaq A neçə dərəcə idi? 62. Yerdə qaldı 54 dərəcə bəqlə 490-sa xarici bucaq olacaq 144 dərəcə. 41-ci sual olacaq D bəndi. 42 Üçbucağın iti bucağı 55 və 67-dir. İki bucağı. Bu üçbucaqların təpəsindən çəkilən hündürlüklər arasındakı ən kiçik bucağı tapın. Eyni söhbət deyən Yenə bunların hündürlükləri çəkilib. Bunların arasında bir bucaq soruşur bizdən. Kiçiyini soruşur bu səfər. Bunu və ya hətta bunu. İndi qulaq asaq. Üç bucaqda bucaqlardan biri 55-lik, biri 60-lıq. Tutaq ki, bu 67-dir. Yerdə bura 90 olduğu üçün qalır 23. Bura 23 olduğu üçün bunun qonşusu 55-dən çıxanda qalır 32. Bura 32-dirsə 90 olduğu üçün yerdə qalacaq 58. Bizdən kiçiyini soruşdu axı kiçik soruşduğu üçün olacaq 58 E bəndi. 43. MNK üçbucağında M N K üçbucağında üç bucaq M 59 dərəcə, bucaq K 36 dərəcə. M və K bucaqlarının çəkildən hündürlükçülər E nöqtəsində kəsişir. Bəyəlçi söhbət oxşadı bu da. Çəkildən hündürlükçülər E nöqtəsində kəsişir. MEK-nı tapın. Bəli, bəyəlçi sualdandır bu da. Bura 90-sa, bura 36 olduğu üçün 36 verə baxıb buna. Yerli neçə qədəcə qalacaq? 54. 54-sə 59-dan çıxdım yuxarı oldu 5 dərəcə. 90 bura, 5 buraca xarici bucaq olacaq 95. A bəndi. 44. ABC A və B bucaqlarından çəkilmiş təm bölənlər təm bölənlər D nöqtəsində kəsişir. Təm bölənləri də işarə verək. Kəsişir. DAC D AC bucağını nöqtə qoyduğumla ABD bu nöqtə qoyduğumun cəmi 70 dərəcədir. Elə bucaq belə deyək. Buna alfa, alfa deyək. Buna beta, beta deyək. Şərtdə deyir ki, alfa ilə beta-nın cəmi bərabərdir 70 dərəcəyə. ADB bunu soruşur məndən. Cəbri deyirəm. Bura 70, 70-dirsə bu neçədir? 2 alfa, 2 beta. 2 alfa, 2 beta, tępədəki bucağa bir gamma deyək. Gamma bərabər 180-ə. 2 alfa-nı 2 çıxardanda qalır alfa + beta + gamma = 180-ə. Bu beta 70 olduğu üçün bu olacaq 140 + gamma = 180-ə. Gamma bərabərdir 40 dərəcəyə. 44-cü sualda olacaq. 40 dərəcə, yəni C bəndi. 45. Yəni bənzər bir sualdır. A, B, C. Şərtdə deyir ki, A-dan B-dən çəkilmiş təm bölənlər D nöqtəsində kəsişir. OCB təpədəki bucaq 50 dərəcə olarsa, bu təmböləndir. Bu təmbür ADB-ni soruşur. Burada hazır bir qayda var. Məsələn, buna bir alfa deyək. Alfa bərabərdir təmböləndən arasındakı o bu qalan bucaq var. Bu alfa bərabərdir təpədəki bucaq yarısı + 90. Daxilidə kəskində. Xaricidə olanda 90 elə bir 90 + 50-nin yarısı. Xarici də olanda 90 ilə bu məsələn təmblənləri çəksəm. Tutaq ki deyirəm ki, xarici bucağı çəksəm xaricdə kəsişərək bulaq. Belə bir xarici bucağın təmblənəni məsələn kəs çəksəm, kəsişərək burda xarici bucaqların təmblənlərinə. O zaman 90 minus yarısı olur da, elə belə təpədəki bucağın yarısı olur. İndi bu daxildə kəsişdikləri üçün, daxildəki bucağın təmblənləri olduğu üçün 90 + 50-nin yarısı o da olacaq. 90 + 25 115 şablon qaydası bu. Bunu əzbər bilməyiniz. Məsələn, əd 45 oldu, C bəndidir. Keçək 46-ya. ABC üçbucağında AD təm bölənd, təpədəki bucaq təm böləndə görürük. ABC bucağı 68 68 B A C Tapdık ki bucaq 82-dir. O zaman 41, 41 təmbrən idi axı. 41 41 EDC-ni tapmağımızı istəyir bizdən. EDC buranı. Bax bu bura nəcisdir? 82 68. Bunların cəmi eləyirik 150 oldu 30 dərəcə. 30 dərəcə. Bura 90-dırsa 41 olduğu üçün bura olacaq 49. İndi xarici bucaq 49 dərəcədirsə, bura bir alfa desəm, alfa + 30 daxildəkilərin cəminə bərabər xarici 49-a. Alfa = 19-a. B bəndidir. 46 oldu. B bəndidir. 47, bənzər bir sualdır. B a b c 64. Təpədəki bucaq 84 verib 42 42. Buların cəmi 80 ilə -dən, 34 dənə 64-ün -dən cəmi 148 edir, yerdə qalır 32 dərəcə. Üçbucağın üçüncü bucağı olur 32 dərəcə. Və bu bucaq olur 30 kiçildə bunu biraz 32 dərəcə. Məndən bu bucağı soruşur, çox güman ki, bura 90-dırsa, bura 42-dirsə yerdə qalacaq 48. Xarici bucaq 48 olduğu üçün alfa deyək buna. Alfa + 32 = 48. Alfa = 16. B bəndə. 7-ci bəlon soruşudu bizdən. 48 ABC-nin C təpəsindən daxili və xarici təm bölənlər çəkilib. Bu olsun daxili təm bölən. Bir dənə yəni, xarici təm bölən olsun, bu olsun. Xarici təm böləndə bu olsun, xətt xətt beta, beta, alfa, alfa. İndi biraz düzgün çəkək. İndi fikir verin mənə, belə bir şəkil aldım burda. A, B, C üçbucağıdır. C təpəsinə dediyi üçün təpəni yuxarıda qoydum. Bura necə bucaq deyimmikdə? Bütöv xəttdirsə bu açıq bucaqdır. Fikir verin, burada açıq bucağın təm bölənləri arasında qalan bucaqdır. Və ya hələ vaxta 2 alfa, 2 beta 180 alfa + beta 90 dərəcədir. Mən alfa + beta bura oldu 90 dərəcə. Böyük göstərəm ki 90 dərəcədir. Daxili bucaq 40 dərəcəmlə gətirirsə, daxili təm bölən, bəli heç daxili bucağın təm böləni AB ilə 40 dərəcə bucağımla gətirsə, xarici bucağın əmələ gətirdiyi bucağı soruşur. AB tərəfindən əmələ gətirilən bucağı bu bucağı soruşur bizə. Təpələk bucaq 90-dırsa, 40-dırsa, yerdə qalacaq 50 dərəcə. A bəndi. 48 oldu A bəndi. 49 da buna bənzər sualdır. Yenə deyir eyni sualdır, bu səfər simvollarla verilənləri. Deyir ki, xarici bucağın təm böləni 55 dərəcəmlədirsə daxili bucağın təm böləninin yaratdığı bucağı soruşur. Yəni bir şey 90-dan 55-i çıxacam, qalacaq yerdə 35 dərəcə. D bəndi. Ayıq bir qayda dedik ki, daxildəki 3 dənənin cəmi xarici verir. Alfa, beta, gamma xarici bucaq x-i verir. Onsuz x-imiz də 150-dir. Hələ ki bu qalsın yerində. Yəni 150 dərəcədədir. Mənə deyir alfa, beta, gamma bucaqlarını tapın. X x - alfa 8-in misli olduğu üçün biz 8 ona bir k deyək. X - beta bərabərdir 9-un misli olduğu üçün 9k deyək x - k x - gamma bərabər oldu 13k-ya. Bunları toplasam 3x - mötərizədə alfa + beta + gamma bərabərdir 30k-ya. Alfa + x nədir? 150 oldu. 450 - alfa + beta + gamma da 150 bərabər 30k-ya. 30k bərabərdir 300-ə. k bərabərdir 10-a. k nə oldu? 10 oldu. Elmən adam deyir ki, alfa nı beta nı gamma nı tap. X10 deyilmi? Bəli, 10dur. X-i daha doğrusu K neçədir? 10dur. K-nı X-ımız şərtdə verib 150. K-mizi 20-ni 10 qoysam 80-dan deməli alfa olacaq 70. Elə belə minus alfa bərabərdir. Alfa bərabər oldu 70-ə. İkincisində X-ımız 150 minus beta bərabər 9K-ya. K-miz 10 olduğu üçün 90. Beta bərabər 60-a. Eyni qayda ilə 150 - gamma = k-nin yerinə 10 qoysam 130, gamma = 20. 70 60 20. D bəndidir. Əldə oldu D bəndi. 51 BC-dir xarici bucaqdır. Bucaq A, bucaq B BC-dir. Cəmələri 220-dir. Elə içəridəki ikisinin cəmi buna alfa, beta, xaricdəki oluq alfa + beta. Bunun cəmi alfa + beta, bilirsiniz ki, xaricdəkinin xaricəki ilə alfa + beta-dır. Bərabər 180, daha doğrusu 220-dir. Verilib cəmləri 220. 2 alfa + 2 beta = 220-yə alfa + beta bərabərdir 110 dərəcə. Alfa + beta oldu neçə? 110 İndi alfa + beta 110 olsa, qonşusu neçə olacaq? 70. BCA oldu 70 dərəcə. Eyni söhbətdir. Bu səfər yenə, elə bu buna bir alfa, beta desəm, xarizədəki bucaq olacaq alfa + beta. Yazıram, A bucağımız alfa, B bucağımız cəmləri, C bucağımız beta, BCD-miz alfa + beta = 260-a. 2 alfa 2 beta 260 alfa + beta = 130. Alfa + beta 130'dur. Qonşusu nə olar? 50 dərəcə. BCA oldu 50 dərəcə. 53 Deməli içəridəkilərin cəmi xarici bucağa bərabərdir. 4 alfa + 39 bərabərdir 90 + alfa-ya. 3 alfa bərabərdir 51-ə, alfa bərabər 17-yə. 51 oldu 17. Məni deyir ABC bu bucaq soruşur, neçə dərəcədir deyir. Alfa 17-dirsə bu oldu 90-la 117 yerdə qalacaq 73 dərəcə. 54 Bucaq aımız 40 dərəcədir. Blok peak pint kulyaq olduğu üçün bəyxlərdəki cəmləri qarşı-qarşıya 180 olmalıdır. Deyilmi? Bu? Uların qarşı-qarşıya cəmi 180 olduğu üçün bu da 180 olmalıdır ki 360 olsun. 40-dırsa bura oldu 140. Bunun qonşusu olacaq neçə 40? BOK oldu 40 dərəcə. Bu bəs etdi. 55 Bucaq C-ni verib bizə 60. A və B-ni soruşur bu bucağa. Bu 90-dsa, bu da 90, qarşıları 120 olmalıdır ki, 180 olsun. 120 buraldsa, qarşısındakı da olacaq 120. Bax İkisi də xarici bucaq, xarici bucaqdır. Bu burdakı xarici bucağı da tapaq. 30dursa xarici olacaq 150. Bildinizsə, içinin cəmi 180 olduğu üçün 30-su çıxdım, qaldı 150. İndi xarici dəklərin cəmi alfa + 50, alfa - 50, bir də 150. Buların cəmləyi olmalıdır 360. 50-lər getdi. 2 alfa bərabərdir 210, alfa bərabər 105. Məndən alfa soruşurdu, 105. 56 da oldu. 105 57 də buna bənzər bir sualdır. Xarici dəki bu elə bir uzatsam bunu 20 isə olacaq 160. Cəmləri nəçə olmalıdı? 360. Xarizədəkilər 2 alfa minus 30. 2 alfa plus 30 160 bərabərdir 360-a. Xarizədəkilərin cəmi. 30 30 getdi. 4 alfa bərabər 200, alfa bərabər 50 dərəcəyə. Aha. A. ABC düzbucaqlı üçbucağında BM təm bölən CN hündürlükdür. CN hündürlük. BM təm böləndir. Şərtləri verəyim yazıram. BAC təpədəki bucaq 46-dır. Təpə 46-cı, aşağıdakı 44 olur, cəmləri 90 olsun. Bu da 22, 22. 22 buradır, 90 buradırsa, bax bu üçbucaqda xarici daxili bucağı soruşursa, alfa bərabərdir 90 + 22, yəcəy 112. Və salam. B o C 112. Bu günlük bu qədər bitdi bu mövzumuzda, bu bölməmizdə bitdi. Sağ olun, salamat qalın. Növbəti bölmələrdə görüşəndəcə baxın, hamısını bir-bir xırda-xırda yazmışam bütün suallar izahına. Sağ olun, salamat qalın.